cihaz uğrunda qabiliyyət yarışı. Bu yumuş hesab deyil. Mən bunu yumuş saymıram. Onlar özlərinə güvənirlər. Palçıqlı qalmışdı, yumasellər ondan yaxşı idi. Bir-birini bəyənmirlər. Elə bilirdin ağzında sulu nəsə yeyirsən. Görkəmi itmişdi, bilinmirdi ki, bu nədir. Çox ac idi, acılığından yemək olmurdu. Kim haqlıdır? Mübahisə çox olacaq deyə mən Elmira xanımı bura çağırmaq məcburiyyətindəyəm. Cavabı qaynana verəcək. Mən hiç gözləməzdim. Bugün saat 11:30-da 5 gəlində.